Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar Amerika Birləşmiş Ştatların prezidentinin qondarma erməni soyqırımı məsələsi ilə bağlı mövqeyinə dair bəyanat yayıb. Bəyanatda deyilir: "Tarixi saxtakarlıqlar üzərində qurulmuş erməni dövlətçiliyi bütün dövrlərdə müxtəlif təxribatlara əl atıb. On illiklər ərzində Erməni təbliğat maşını və onun havadarları Osmanlı imperiyasında Ermənilərə qarşı soyqırımı törədildiyini sübut etməyə və bütün dünyanı buna inandırmağa çək göstərib. Həqiqət isə odur ki, 1-ci dünya müharibəsi zamanı çətin döyüş şəraiti, daxili münaqişələr, acılıq və xəstəliklər üzündən çoxlu sayda Erməni həyatını itirib, lakin məqsədyönlü şəkildə unutdurulur ki, həmin dövrdə Ermənilərdən daha çox Türklər həlak olub. Əyalət məqsəd tarixi faktların obyektiv araşdırılmasıdırsa, siyasi məqsədlərə görə tarixi reallıq təhrif edilməməli və iş bu sahədə ixtisaslaşdırılmış beynəlxalq tədqiqat institutlarına, həmçinin tanınmış tarixçilərə həvalə edilməlidir. Türkiyə öz arxivlərini tarixçilərə açmağa hazır olduğunu dəfələrlə bildirib və həqiqəti üzə çıxarmaq naminə birgə komissiyanın yaradılması təklifini irəli sürüb. Rəsmivari Osmanlı mərkəzi siyasətinin arxasında onlara təzminat ödənilməsi və Türkiyə arasında İmpir hissesinin Ermənistan'a verilməsi kimi cəfəng tələbbə iddialar durur. Ermən ədəbiyyatında Türkiyənin Şərq əyalətlərinin Qərbi Ermənistan adlandırılması da həmin iddiaların rəsmiləşdirilməsinə xidmət edir. Ermənistanın tarixi faktların saxtalaşdırılması və ekspansiya siyasəti yalnız qardaş Türkiyə qarşı deyil, uzun illər ərzində Azərbaycanə qarşı da həyata keçirilir. Təxminən 1918-ci il mart soyqırımı zamanı 12 minindən çox türk müsəlman öldürülüb. Onların çoxunun məyitləri tapılmayıb. 20-ci əsrin digər faciəsi Xocalı soyqırımıdır. 1992-ci il fevralın 26-sində Ermənistan hərbi birləşmələri tərəfindən 7 min əhalisi olan Xocalı şəhərində amansız cinayət törədildi. Baş vermiş bu faciələr Bu, Azərbaycan xalqına deyil, bütün insanlığa, bəşəriyyətə qarşı yönəlmiş ən ağır cinayətlərdəndir. Aqressiv Erməni siyasətinin bariz təcəssümü olan bu cinayətlərin uzun illərdən bəri öz siyasi hüquqi qiymətini almaması ikili standartlar siyasətinin təcəssümüdür. Son dövrlər qondarmərməni soyqırımı ittihyalarının dünya gündəmində yer almasının səbəbkarı təkcə Ermənistan və Erməni lobbisi deyil. Həmçinin regionla bağlı imperialist maraqlar güdən qlobal güclərdir. Qondarmərməni soyqırımı anlaşıı yalnız siyasi təzyiq aliətidir və ikili standartlar siyasətinin təzahürüdür. Yaxşı olardı ki, tarixi həqiqətlər axtarışında olan qüvvələr Erməni millətçilərindən mərkəzi Anadolu'da törətdikləri amansız qətillərin hesabını istəyərdilər. Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar hər zaman qardaş Türkiyənin yanında olduqlarını bildirir və xəstər mənçili ideyaları bəsləyən Amerika Birləşmiş Ştatları prezidentinin qondarma Erməni soyqırımı məsələsinə dair mövqeyini qətiyyətlə pisləyirlər. Ölkələr və xalqlar arasında Dözümsüzlük təlqin edən bu cür yanaşmalar ayrı-ayrı regionların və ümumilikdə bəşəriyətin dayanıqlı, sülhpərver inkişafına təhdid törədir. Qeyd edək ki, bəyanatı Yeni Azərbaycan Partiyası, Vətəndaş Əmrəlliyi Partiyası, Ana Vətən Partiyası, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası, Böyük Quruluş Partiyası, Vəktəd Partiyası, Demokratik İslahatlar Partiyası, Real Partiyası, Azərbaycan Ümmi Partiyası, Klassik Xalq Cəbhəsi Partiyası, Azərbaycan Xalq Partiyası, Azərbaycan Demokratik Partiyası, Böyük Azərbaycan Partiyası və o 25 partiyanın nümayəndələri imzalayıb